Dostlar, salam. Kanalıma hoş geldiniz. Əvvəlcə 1000 abunə olmuşam. Ona görə hamınıza sağ ol deyirəm. İkinci də ki, bu videoda olacaq həm mənim tanıtımım, özümün, həm kanalın tanıtımı, həm Amerikaya necə gəldim, həm siz necə gələ bilərsiniz. Kanala abunə olun ki, 1000 olsun, 1000 oldu, 2000 olsun, 3000 olsun, 4000 olsun. Instagram izleyin, TikTok izleyin, buralara qoydum. Başdan başlayayım, özümü tanıdım. Mən Mahir, Amerikada yaşayıram. 7 aydır, keçən ilin 2020-nin dekabrında gəlmişəm və mənim gəlmə macəram başladı 7-ci, 8-ci sinifdə. Aslında uşaqlıqdan istəyirdim, amma 7-ci, 8-ci sinifdə başladım işləmlərə. İmtihanları falan araşdırdım, elədim. SAT imtihanı, IELTS imtihanı. Axırda da öyrəndim ki, Duolingo imtihanı lazımdır, əgər universitet oxumaq istəyirsiniz. Kolej oxumaq üçün də keçərlidir bu. Başlayım universitet oxumaq istəyənlərə. Əgər universitet oxumaq istəyən varsa, dediyim imtihanları verməlidir. Ki, əvvəlcədən, məsələn, 7-ci, 8-ci sinifdən ucu başlasa, ingilisəsini artırsa, axırda ucu 10-cu sinifdə, 10-cu sinifə kimi bitirməlidir. 10-cu sinifdə skolaşıb qazanıb, yəni 70 min, 50 min, 30 min, 100 min, qiymətli universitetlərdə pulsuz təqaüd ala bilər. Başqa da ki, əgər sən imkan çatmırsa, kollecilərdə təhsil ala bilər. Qiymət də orada normalda 5000, 4000, 6000 dollar arası dəyişir. Bu, Amerikada oxumaq istəyənlər üçündür. Mən də biraz qarışıq, həm oxumaq, həm qalmaq istəyirəm. Başqa planlar da var. Amma sanırım ki, Amerikada qalmaq istəyən biri. Amerikada qalmaq istəyən biri ilk mərhələdə mənim Yaş temasına görə başlayayım, yaş sıralamasına görə deyim, balacadırsa universitet, sonra kolej, dediyim kimi, əgər kolej falan alınmırsa, Azərbaycanda universitet oxuyursa, 11-ci sinifçisi özü TGDK-ya imtihan verəcəksə, work and travel. Birinci kursa başladı, work and travel-a başvurur, məsələn, avqusta, gələn üçün. Əgər birinci kursusa, ikinci, üçüncü kursusa və ya 28 yaş tamam olubsa, yəni 28 yaş keçsə, özü olmaz. Aşağı yaş limiti yoxdur, amma arı yaş limiti 28 yaşdır. Və work and travel-la gəlirsiniz, 3 ay işləyirsiniz, 1 ayda gəzirsiniz. Cəmi 4 ay sizə Amerikada qalıb işləmək şansı verilir. 3 aydan artıq işləyə bilmirsiniz, 1 aydan da artıq qala bilmirsiniz. Yəni toplam 4 ay sonra ölkənizə qayıdırsınız. Sizin xərciniz olacaq təxmin 2000-3000 dollar, amma sonunda qazancınız bəlkə 5000, 6000, 7000, 2 işdə işləyə bilsəz 10000-ə qədər qalxa bilər. Yəni, bir də belə deyim ki, əgər work and travel-la Amerikanı kəşf eləyə bilərsiniz, necə bir yer olduğunu görə bilərsiniz. Amma tam gəldiniz, gəlmə səbəbimiz Amerikada qalmaqdır, amma work and travel-la gəlib Amerikada qala bilərsiniz. Bu da necə? Amerikada hər işi vəkillər eləyə bilir. Vəkillə gedirsiniz, universitetə oxumaq istəyirəm, belə-belə. Yəni, sonra dərdiniz açırsınız ki, mən Amerikada yaşamaq istəyirəm, gizliyim falan. O sizi yönləndirəcək, ən uyğun şeyi eləyəcək. Bəlkə sizdən 1000 dollar alacaq, 2000 dollar alacaq, amma eləməyə çalışacaq. Yəni, məsələtim budur ki, əgər gəlsəz, vəkillə iş görməyə çalışın. O sizi, məsələn, kollecə transfer eləyəcək, dil məktəbinə transfer eləyəcək. Bir də mən burada F1 vizası ilə mən soruşanlar olur ki, məsələn, nə işləyirsən, işləyə bilirsən. Mən rəsmi olaraq universitetin kampusunda 20 saat işləyə bilərəm, yay tətilində də 40 saat. Amma dil kursuna gələn biri işləmə icazəsi yoxdur. Əgər sən səhv deyirəmsə yaza bilərsiniz aşağıda. İşləməyə icazə olmur, amma təbii ki, illegal işləyə bilər. Amma məsələn, rəşərsiz ki, hə, Amerikadır, gedəcəm Amerikaya, bir aydan ucu başlayacam, 1000 dollar, 2000 dollar qazanacam. Yəni bu düz də ola bilər, gələ bilər, həmin gün iş tapa da bilərsiniz. Amma getdiyiniz ştat, məsələn, mən ilk Cincinnati-yə getdim, Ohio-ya. Orada iş tapmaq biraz çətin məsələdir, çünki türklər az idi, Azərbaycanlı demək olar heç yox idi. Ona görə, məsələn, burada türklər var, siz türklərin yanında işləyə bilərsiniz, məsələn, Texasda falan türklər çoxdur, yəni başqa ştatlarda türklər daha çoxdur, Azərbaycanlılar çoxdur, onların yanında rahat işləyə bilərsiniz, ərəblər də olsun, ola bilər. Amma başqa ştatlarda iş biraz tapmaq çətin ola bilər, ona görə, məsələn, siz yaşamaq məqsədi ilə bura gəlirsinizsə, əlavə, yəni çox olmasın, bir aylıq xərciniz rahat olsun ki, yəni işləməsəz, heç nə eləməsəz belə, az küsədə qalsaz belə, həmin o pulla gedib bir ay yaşaya bilərsiniz. Sonra ki, bilmirəm, küsədə qalarsınız, yəni eləyərsiniz, amma yəni, ən azından bir aylıq pulunuz olsun. Sonra work and travel-u dedim, üçüncü də ki, turist vizası ilə. Siz eyni şeyi turist vizası ilə gəlib, sonra yenə vəkil tutub vizanızın növünü dəyişdirə bilərsiniz. Sonra dil okulu, ya nə bilim, vəkiliniz sizə qaçqın kimi də məsələn qala bilərsiniz. Keçərli bir açıqlamanız olsa, məsələn, vəkilin köməkliyinə siz qaçqın kimi burada qala bilərsiniz. Tutam, belə deyim, LGBT üzvüsünüz, LGBT üzvüsünüz.
deyis yalandan, deyis ki, ölkəmdə məni pisləyirlər, mən geyəm deyə məni belə-belə eləyirlər. Bunlar da sizə haqq verəcək, sizi burada saxlayacaq. Hansı ki, məsələn, müsəlman ölkəsiyik deyə belə fikirləşə bilərlər. Əgər özünüzü, özür istəyir, o yerə qoymaq istəyirsə, elə də olar. Yəni, Amerikada qalmaq üçün hər şey eləməyə dəyər. Yəni, Amerikada qalmaq üçün seçim çoxdur. Amma Amerikada yaşamaq asan olsaydı, hamı gəlib Amerikada yaşayardı. Bu, turist vizası. Turist vizası ilə gəlib qalmaq məncə ən çətin yollardan biridir. Çünki turist vizası almaq çətindir. Necə çətindir? Yəni, durduq yerə ala bilməsi ölkənizə bağlı eləyən bir şey lazımdır. Məsələn, ölkənizə hazırda işlədiyiniz iş yeri, oradan gəlininiz. Məsələn, viza alanda sübut eləməlisiniz ki, mən qayıdacam ölkəmə, ailəmə bağlıyam. Məsələn, mən Amerikaya gəldiyim vaxt çox adama viza verilmirdi, kəsilirdi. Mən hər şey detaylı şəkildə açıqladım. Dərslərim falan yerində idi, qiymətlərim cədvəlinə kimi dedim. Ölkəmə qayıdacağımı dedim. Çünki mənim Amerikada heç bir tanışım qolum yoxdur və dedim ki, ailəm Azərbaycandadır və geri dönəcəm. Və 5 gün içində vizamı aldım, gəldim. Sizdə, məsələn, vəziyyət biraz çətin ola bilər, pis ola bilər. Ona görə mən şəxsən belə gələ bilməsəydim, işləyib biraz pul yığıb work and travel-dan gələrdim. Yəni, çoxdur belələri. Borc ala bilərsiniz, məsələn, yaxın birindən. Gəlib 2 ayda, 3 ayda qaytara bilərsiniz rahat. Yəni, deyirlər Amerikaya gəl, füso rahatdır. Yəni, məncə də bu düzdür. Vizanı aldısa, füso, hər şey rahatdır. Yəni, əsas vizanı almaqdır Amerikaya. Yəni, mən belə gəldim. Mən universitet yolu ilə gəldim. 5 ay Cincinnati-də universitet oxudum. Sonra transfer oldum Dallas-a. Texas-da indi yaşayıram. 1 ay, 2 aydır ki. Buradan sonraki planım bilmirəm nədir. Amma mən 7 ay ərzində bu videonun ilk gələn 3 gündə də çəkə bilərdim. Çünki ilk gündən bəri mənə bu sualı verirlər. Necə gəlim? Sən necə getmirsən? Dedim, yəni, biraz keçsin. Ki, biraz mənim də bilgim olsun bura haqda falan. Elə çəkim. Burada qalan 15 illik bir adam ola bilər, bəlkə məndən daha yaxşı bilər. Mən iddia eləmirəm ki, siz bu yollarla gələ bilərsiniz. Sadəcə təklif eləyirəm. Təklif eləmirəm əslində. Yəni, sizə göstərirəm yöntəm ki, bəlkə belə eləyə bilərsiniz, belə-belə. Yəni, mən dediklərimlə də heç biri alınmaz. Sizin araşdırmanız lazımdır. Yəni, mən məsələn deyirəm, universitet, kolej, 5000 dollar. Mən yolu göstərirəm, sizə demirəm ki, 5000 dollar verirəm, gəlin. Nəysə dostlar, belə, yəni sizə danışdım, parkdayıq. Arxada kameramız var, kameraman. Min abunəyə özəl qıydım pula, kameraman tutdum. Nəysə, belə geyindim, keçinmişəm. Bu dostumuz da Türkiyədən gəlib, İzmirdən qonağımızdır. Bu da F1 vizəsi ilə eyni yerdə oxuyacaq, inşallah. O da arkadaşımız. Green card deməyi unutdum. Tam sizin dəqiqə çinəyiniz yoxdur. Yəni, əslində, bura gəlmək üçün pul lazım. Yəni, ola bilər deyənlər olur. Mən Amerikaya 100 dollarla getmişəm cibimdə. Mən də pulsuz gəlmişəm. Cibimdə pul yox idi, sumkada idi. Nəysə, green card. Hər il green card-a noyabrın 10-una kimi başvurursunuz. Mayın 8-də də cavablar. Bu şans məsələsi, çıxa da bilər, çıxmaya da bilər. 10 il başvuran var, çıxmır. 1 il, ilk ildə başvuran var, çıxır. Mən məsələn başvurmamışam, amma bu il başvuracam, Amerikada qala-qala. Niyə başvururam? Deyək, siz hosta Amerikadasan, amma yəni, green card qazansaz, yəni, sizə vizə də lazım deyil. Green card promoy Amerika vətəndaşlığı kimidir. Son 5 ilin 2 il yarımını Amerikada keçirsəz, siz verirlər. Sonra nə qədər istəsiniz Amerikaya, Azərbaycana, başqa ölkəyə gedib gələ bilirsiniz. Ən yaxşı yöntəm budur. Sizə social security number verirlər, hansı ki, rəsmi işdə işləyə bilirsiniz, harada istəsiniz, McDonald's olsun, Uber olsun, bir çox iş görə bilirsiniz. Yəni, ən sərfəli yöntəm də əslində budur. Amma yenə də gələndə sizə pul lazım. Work and travel-la belə gəlsəz, yenə də sizin pulunuz olmalıdır. Video bu qədər. Sizin üçün gözəl geyindim, keçindim. Bunu göstərməsən, bir şey olacaq. Vansım bundan uyur. Buna görə gəldim, əslində ayaqqabı görsəm. Arxanı göstərməm, burası daha şəkildir. Heç nə, dostlar. Sağ olun.